Salam. İnanmır yaşamısan, amma mümkündür. Belə ki Instagram-a yüklədiniz videonu TikTok-da paylaşdığınızda və ya əksinə etdiyiniz zaman botlar bu videoların kopya olduğunu anlayır və videoların baxış sayını aşağı salır. Hətta hesabınızın müəllif hüquqlarını pozduğunuza görə blok edir. Bunun üçün nə etməlisiniz? Adasuz.com saytına daxil olub Instagram, YouTube, TikTok-dan götürdünüz videoları bura yükləyir. Sonra Clear Metadata deyib videonun bütün metadata-larını silirsiniz və artıq videonuz hazırdır. Bundan sonra yüklediğiniz videolar Instagram TikTok algoritmaları tarafından yeni video kimi görülür. Daha çok video için izlemede kalın.